Vətən müharibəsi dövründə qardaş Türkiyə və Azərbaycanın media nümayəndələrinin Çin-Çinə birgə fəaliyyət göstərməsini və mesajlarımızın Türkiyə mediası üzərindən beynəlxalq ictimaiyyətə çatdırılmasının xüsusi vurğulamalıyam. Xüsusilə də kontent yaradılmasından, foto, video elementlərinin canlı şəkildə hazırlanaraq hər iki mediada təqdim olunmasını qeyd etmək istərdim. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev İstanbulda jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, Azərbaycan bu istiqamətdə fəaliyyətini davam etdirir. Müasir dünyada ölkələrin brendinin yaradılması tendensiyası da strateji kommunikasiyanın tərkib hissələrindən biridir. Gördüyümüz kimi, müharibədən sonraki dövrdə Ermənistanın Azərbaycana qarşı təbliğatı, qara PR kampaniyası davam etməkdədir. Azərbaycana tamamilə başqa formada təqdim etməyə çalışırlar. Ona görə də Azərbaycan dünyaya milli brendi ilə daxil olmaqdadır. Artıq Azərbaycan Ermənistanın törətdiyi vəhşiliyə, dağıntılara cavab olaraq Qarabağa cənnətə çevirəcək yeni quruculuq işlərinə başlayıb və bütün dünya bunu görür. Bu da strateji kommunikasiyalarımızda Prezident İlham Əliyev tərəfindən müəyyən olunan yeni çalarları özündə əks etdirir.